Salam YouTube kanalımın izleyicileri. Bugün size 2,5 sot torpağın içinde kupçalı, 4 otağlı, tam təmirli həyət evini təqdim edirəm. Ev yerdən kürsülüdür. Qoşadaşla dikilib. Həyətində əkin əkmək üçün yer saxlanılıb. 4-5 maşın rahat yerləşir həyətinə. Suyu, ışığı, qazı daimidir. Kombi sistemi var. Ev magistral yoldan 200 metr aralıdı. Qapısına kimi asfalt yoldu. Evin arxasını keçmək üçün evin sol tərəfindən yer saxlanılıb. Bu hissədən yer saxlanılıb. Evin podvalına giriş buradandır. Bura evin balkon hissəsidir. Evin ətrafı hamısı yaşayış yerləridir. Suyu, qazı, ışığı daimidir. Kombi sistemi var. Daxil olub evə. Bura evin koridorudur. Evin mətbəxidir. Evin yaşayış hissəsi 120 kvadratdır. Buraya evin birinci yatağı otağıdır. Buraya evin ikinci yatağı otağıdır. Bura evin üçüncü yataq otağıdır. Evdə üç yataq otağı, bir zal var. Bura evin hamam tuvaletidir. Evin koridorunu burada yarıftan da göstereyim size. Daxil oluq zala. Burada evin zalıdır. Ev haqqında bir də məlumat verim. Ev Savalan qəsəbəsindədir. Magistral yolunun arası 150-200 metrdir. 2,5 sot torpağın içində dikilib. 4 otaqdır, sənədi kupçadır, qiyməti də 65 min manatdır. Real alıcı olsa, qiymətdə indirim olunacaq. Videonu bəyənin, kanalımıza abunə olmalı, unutmayın.